Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə saf qurdlar tipi haqqında danışırıq. Gəlin əvvəlcə baxaq görək bu tipdə yeni nələr yaranıb. Baxın, mən yassı qurdlardan danışanda bədən boşluğundan söhbət eləmədim. Artıq saf qurdlarda ilk bədən boşluğu yaranmışdır, hansı ki içində maye mövcuddur. Və bir də saf qurdlar tipində yeni olan deyəcəyik anal dəlikdir. Artıq bunda anal dəliklə qurtaran bağırsaq yaranmışdır. Demək ki, bunda qida artıq ağızdan xaric olmayacaq. Artıq bunda deməli anal dəlik yaranmışdır. Bədənin formasından gəlin danışaq. Bədəni dəyirmidir və buğumsuzdur. Ümumiyyətlə saf qurdlarda bədənlərində buğum yoxdur və dəyirmi formadadır bədənləri. Amma ön və arxa tərəfdən biraz sivriləşmiş formadadır. Baxın, öz şəklinə baxın, belə görə bilərsiniz. Ön və arxa tərəfdən sivriləşib və saf qurdların hamısı ayrı cinsiyyətlidir. Bu, bunun spesifik xüsusiyyətləridir. Saf qurdlar tipinin biz əsas saf qurdlar sinfindən danışırıq. 3 əsas nümayəndəsi var. İnsan askaridi, uşaq biz quyruğu və ankilostoma əyribaş qurd haqqında. İnsan askaridindən başlayaq danışmağa. İnsan askaridi parazit bir canlıdır. İnsanın nazik bağırsağında parazitlik edir və bunlarda insan askaridində cinsi dimorfizm var. Yəni erkək və dişi fərddən fərqlənir. Nisbətən həm burada ölçü fərqindən danışacağıq. Erkək dişidən daha qısadır. Bir də erkəyin quyruğu qarnına doğru əyilmişdir. Bunu görə bilirik. Baxın, bu hissədə qarnına doğru əyilib. Bu, bunlar arasındakı fərqdir. Uzunluğu 20-40 sm-ə qədər olur. Bədənin örtüyündən danışaq. Bədəni kutikula ilə örtülüdür, möhkəm bir kutikula ilə örtülüdür və kutikula həzm şirələrinə qarşı davamlı olduğu üçün qurdu təsirlərdən, kimyəvi, mexaniki təsirlərdən qoruyur. Dəri əzələ kisəsinə baxaq nələr aiddir. Dəri əzələ kisəsinə uzunluğa istiqamətdə əzəllər, saya əzəllər aiddir və bu uzunluq əzəlləri vasitəsilə dalğavari hərəkət edir. Bəs burada enli əzəllər, həlqəvi əzəllər yoxdurmu? Yox. Yəni, dəri əzələ hissəsində biz yalnızca uzunlu əzəllərdən söhbət edirik. İndi danışaq həzm sistemi haqqında. Həzm sistemi başlayacaq. Diqqət burada hansı sözə diqqət eləyəcəksiniz? 3 dodaqlı ağız vasitəsilə. 3 dodaqlı ağız vasitəsilə qida daxil olur udulağa. Udulaqdan keçir qida borusuna, bağırsağa və baxın bədənin son hissəsinə. Anal dəlik vasitəsilə bədəndən xaric olur. Qidanın hərəkəti neçə istiqamətli oldu? 1 istiqamətli. Ağızdan daxil oldu, anal dəlik vasitəsilə xaric oldu. İfrazat sistemindən danışsaq, ifrazat sisteminə aiddir bir cüt ifrazat kanalı, yəni 2 ədəd ifrazat kanalı. Bunlar birləşərək bədənin ön hissəsindən tək axar vasitəsilə xaric olurlar. Burada hərəkətində nəyi demədim? Dedim ki, bunun uzunlu əzəlləri var da, dalğavari hərəkət edir. Amma bədənini uzadıb qısaltmaq qabiliyyəti yoxdur. Yəni, əzəllərinə görə bədənini uzadıb qısalda bilmir. Sinir sistemindən danışaq. Sinir sisteminə aiddir udlaq ətrafı sinir həlqəsi və bədənin bu udlaq ətrafı sinir həlqəsindən ayrılan sinir şaxələrindən bədənin arxa hissəsinə doğru. Hissiyyat orqanı olmayacaq, çünki bu parazit həyat tərzi keçirir. Parazit həyat tərzi ilə əlaqədarda hissiyyat orqanları yoxdur. Tənəffüsü, əlbəttə ki, xüsusi tənəffüs orqanı yoxdur və yetkin fərdlə sürfə arasında burada bir fərq var. Yetkin fərdi oksigensiz mühitdə, sürfə isə oksigenli mühitdə yaşayır. Yetkin fərd insanın nazik bağırsağındadır da, elə deyilmi? Oksigensiz mühitdədir, amma sürfə oksigenli mühitdədir. Demək ki, yetkin fərd sürfə nəyinə görə fərqlənəcək? Həmişə testdə bunlarla qarşılaşacaqsınız. Mitoxondri nədir uşaqlar? Tənəffüs orqanı. Demək ki, yetkin fərd oksigensiz mühitdə yaşayırsa, anaerob canlıdırsa, belə deyək. Demək ki, bunun mitoxondrisi olmayacaq. Amma sürfəsinin mitoxondrisi mövcuddur. Çünki o oksigenli mühitdə yaşayır, tənəffüs edir. Sonra bunun yetkin fərdində energetik mübadilə hazırlıq mərhələsində olacaq, oksigensiz mərhələdə. Amma oksigenli mərhələ olmayacaq. Glikolizlə tamamlanacaq bunun prosesi, energetik mübadiləsi. Amma sürfədə həm hazırlıq mərhələsi var, həm oksigensiz, həm də oksigenli mərhələ.
Baxın, buna görə sürfəsi ilə yetkin fərdini fərqləndirəcəksiniz. Bunların arasındakı fərq əsas tənəffüsdədir. Cinsiyyət sistemindən danışsaq, dişidə bir cüt yumurtalıq var, erkəkdə isə bir ədəd toxumluq var, saf şəkilli. Demək ki, dişinin 2 orqanında meyoz prosesi baş verir, erkək fərdin isə bir orqanında meyoz prosesi baş verəcək. Mayalanması üçün 2 fərd lazımdır. Mayalanma gedəcək nazik bağırsaqda və mayalanmış yumurta əmələ gələcək. Bir sutkada 200 minə qədər yumurta qoya bilir. Amma yumurtanın inkişafı üçün bəzi şərtlər mövcuddur. Diqqət bura. Askaridin yeni qoyulmuş yumurtası insan üçün heç bir təhlükəsi yoxdur. Nəyə görə? Çünki yumurta hələ tam inkişaf etməmiş, daxil olmamalıdır. Xəstəlik törətmək istəyirsə təbii ki, daxil olmamalıdır. Bunun inkişafı üçün 2 həftə vaxt lazımdır, rütubət lazımdır, istilik lazımdır və oksigen lazımdır. Bu şərtlər daxil ödənərsə, belə deyək, artıq yumurta tam inkişaf edər, yumurtanın içərisində sürfə inkişaf edər, belə deyək, və sonra daxil olar insanın bədəninə. Deməli, askarid yumurta qoydu, mayalanmış yumurta. Yumurtanın inkişafı üçün şərtlər ödəndi və sürfəli yumurta xarici mühitdə 14 gün, 2 həftə inkişafını tamamlamış yumurta insanın bədəninə artıq daxil ola bilər. Burada əsas sahibi, aralıq sahibidən söhbət etmirik. Əsas sahibi insandır, aralıq sahibi yoxdur. Törətdiyi xəstəlik isə askaridoz adlanır. İndi gəlin prosesdən danışaq. Baxın. Bu yan hissədə də yazılı formada yazacağım, burada yazmamışam. Deməli, yumurta, içərisində sürfə olan yumurta, sürfəli yumurta deyirik biz buna, insan tərəfindən udulur. Sürfə baxın udlaqdadır, gəlir. İnsan yumurtanı uddu, həzm kanalındadır. Gəlir həzm kanalında mədə vasitəsilə gəlir onun bağırsaqlarına. Bağırsaqlarında həmin o yumurtadan sürfə çıxır. Aydındırmı? Yumurtadan baxın, cavan sürfələr çıxdı. Həmin bu sürfə qan vasitəsilə bağırsaq divarını deşərək gəlir qaraciyərə. Burada damarların ardıcıllığını yazacağım sizə. Gəlir qaraciyərə. Qaraciyərdən aşağı boş vena vasitəsilə gəlir ürəyə. Ürəkdən gedir ağciyərə. Ağciyərlərdə, baxın, əsas məsələ buradadır. Qaşıntıya səbəb olduğuna görə insan öskürür və artıq sürfə keçir traxeyaya. Öskürdüyü zaman, belə deyək, bəlğəm vasitəsilə sürfə ikinci dəfə udulur. Sürfə ikinci dəfə udulduqda, baxın, yaşıl xətti izləyin, sürfə gəlib yenidən, belə deyək, bağırsağa düşür. Nazik bağırsaqda artıq yetkin fərdə çevrilir. Deməli, əsas budur. Bunu gəlin yazılı şəkildə də bir dəfə deyək. İnsanın bədəninə daxil oldu sürfəli yumurta. Siz özünüzdə mən dedikcə yazın. Sürfəli yumurta daxil oldu insanın bədəninə. Elə deyilmi? İnsanın bədənində mədəsindən həzm kanalındadır. Keçir bağırsağına. Bağırsağından artıq qaraciyərə, sonra ağciyərə, sonra qaraciyərə, sonra ürəyə, ağciyərə necə gedir? Bunu artıq damarları ilə yazıram. Baxın, bağırsaqda deyilmi? Bağırsaqdan çıxacaq bağırsaq kapilyarı, bağırsaq venası, hələ ki kapilyardaydı, bağırsaq venası gəlməlidir qaraciyərə. Qaraciyərə daxil olacaq qapı venası vasitəsilə. Qapı venası ilə daxil oldu qaraciyərə, qaraciyərdən qaraciyər venası vasitəsilə çıxdı. Artıq ürəyə gedə bilər. Ürəyə aşağı boş vena vasitəsilə daxil olur ürəyin sağ qulaqcığına. Sağ qulaqcıqdan daxil olur sağ mədəciyə. Sağ mədəcikdən ağciyər arteriyası vasitəsilə gedir ağciyərlərə. Ağciyərlərə. Bundan sonrası asandır. Dedik ki, öskürür, bir də təzədən udulur, gəlir, yenidən düşür həzm kanalına. Burada sürfə 2 dəfə udulur. Testlər bununla bağlıdır. Məsələn, deyir ki, diafraqmadan neçə dəfə keçir. Bir dəfə bədənə daxil olanda keçəcək sürfə, udduğa, qida borusundan düşəcək mədiyə, bağırsağa. Burada bir dəfə diafraqmadan keçəcək bədənə daxil olanda. Bir dəfə yenidən ürəyə qayıdanda, ürəyə, ağciyərə keçəndə və yenidən udulduqda sürfə görürsünüz, diafraqmadan bir neçə dəfə keçir. Testdə bunu fərqli soruşur. Məsələn, sürfəli yumurta deyir, sürfə deyir. Bunu özünüz fərqləndirə bilərsiniz. Test izahını da yükləyəcəm kanala mütləq. Biz burada nəyə diqqət edirik? Ardıcıllıqda deyəndə bunu beyninizdə yerləşdirin.
Baxın, sürfə daxil oldu, bağırsaqdadır. Ağciyərə getmək üçün bunun bir yolu var. Əvvəlcə qaraciyərə getməlidir. Bağırsaqdan sorulmuş qida hara gedir? Qaraciyərə. Bağırsaqdan getməlidir qaraciyərə. Qaraciyərdən getməlidir ürəyə. Ürəkdən getməlidir ağciyərə. Bağırsaqdan birbaşa ağciyərə yaxud da birbaşa ürəyə yol yoxdur ki, ardıcıllığı gözləmək lazımdır. Qan damar sisteminin ardıcıllığını gözləmək lazımdır. Bağırsaqdan çıxdı, gedəcək qaraciyərə, qaraciyərdən ürəyə, ürəkdən ağciyərə. Damarları bir neçə dəfə yazsanız tam əzbərləyə bilərsiniz, çətin heç nə yoxdur. Bağırsaqdan çıxdımı burada baxın, bağırsaq venası. Qapı venası ilə daxil oldu qaraciyərə, qaraciyərdən qaraciyər venası çıxdı. Burada biz böyük qan dövranından söhbət edirik. Aşağı boş vena vasitəsilə daxil oldu mu sağ qulaqcığa, sağ mədəciyə, buradan da çıxdı ağciyər arteriyası və gəldi ağciyərlərə. Siz özünüz qan damar sistemindən bilməlisiniz ki, məsələn, bağırsaqdan qaraciyərə hansı damar çıxır, qaraciyərdən hansı damar çıxır, ürəyə gedir, ürəkdən hansı damar çıxır, ağciyərə gedir. Bunu bildikdən sonra siz insan asqaridinin inkişaf siklində damarlarla bağlı bir problem yaşamayacaqsınız. Amma mən yenə də bunu sizə qayda olaraq deyim ki, baxın, bağırsaq venası necə qandır? Venoz qan, qaraciyər venası, venoz qan, aşağı boş vena, venoz qan, ürəkdən çıxır, baxın, sağ mədəcikdən ağciyər arteriyasında venoz qan. İnsan asqaridini biz ancaq venoz qan olan yerdə görürük. Yadınızda olsun. Testdə damarları bu ardıcıllıqla tapa bilməsəz bundan istifadə edin. Biz bu insan asqaridinə yalnızca venoz qan olan yerdə rast gəlirik. İndi isə gəlin danışaq ankilostoma, yəni əyri baş qurtu haqqında. Bunun başı belə doğru əyildiyinə görə buna əyri baş qurt da deyirlər. 12 barmaq bağırsaqda yaşayır və qanla qidalanır. Və sutkada 5-10 minə qədər yumurta qoyur. Sürfəsi xaricdə törətdiyi xəstəlik ankilostomozdur. Öz adından bənzərdir, görürsünüz. Sürfə xaricdə 3 inkişaf mərhələsi keçirdikdən sonra insana yoluxur. 2 yolu var. Ağız yolu ilə də yoluxa bilər, dəri yolu ilə də. Ağızdan yoluxduqda miqrasiya etmir. Birbaşa ağızdan gəlir udlaq, qida borusu, mədə, bağırsaqda gəlir xəstəliyini törədir. Amma dəri ilə yoluxsa miqrasiya etməlidir. Yəni, dəridən yoluxub bağırsağa getməlidir. Demək, bunun yolu ürəkdən keçəcək. Dəridən qan vasitəsilə sağ qulaqcığa, sağ mədəciyə gəlir. Sonra gedir bir də ağciyərlərə, belə deyək də, asqaridə bənzər. Ağciyərlərə sonra yenidən gəlir bağırsaqlara. Həmin o öskürüb udmaq məsələsi burada yenidən yaranır. Son olaraq uşaq biz quyruğundan enterobion haqqında danışıram. Törətdiyi xəstəlik enterobiyoz xəstəliyidir. Uşaqlarda olur çünki böyüklərin bağırsaq mühtəviyyatına tab gətirmir. Uşaq yatanda bu anusun ətrafına yumurta qoyur. Uşaqda bu qaşıntıya səbəb olur. Qaşıdı, dırnaqlarını, əllərini yumadı, dırnaqlarından qurd bir də təzədən onun ağzına belə deyək yoluxdu. Yumurta vasitəsilə belə yumurta mərhələsində yoluxdu. Bağırsaqlarda xəstəlik törətdi. Uşaqdan uşağa yoluxması da yəni bu şəkildə olur. Və salam, bu da saf qurtlar tipinin izahı idi. Ümid edirəm sizin üçün faydalı oldu. Bəyənməyi, şərh yazmağı, kanala abunə olmağı və videonu dostlarınızla bölüşməyi unutmayın. Sağ olun, salamat qalın.